Dolphin 3 xilas etmə dairəsi bir neçə inkişaf mərhələsindən keçərək daha ağıllı, daha sürətli və daha etibarlı hala gətirilmişdir. Ocean Alpha-nın müstəqil olaraq inkişaf etdirdiyi polimer materiallar və xüsusi yönləndirmə strukturu ilə təchiz olunmuş Dolphin 3, yüksək güc və mükəmməl özünü qoruma qabiliyyətinə malikdir. Müxtəlif sərt testlərdən keçərək hər cür xilas etmə şəraitinə uyğunluq və etibarlılıq təmin edilmişdir. Dənizə düşmə hallarında təcili müdaxilə üçün nəzərdə tutulan Dolphin 3, 30 metr yüksəkliyindən suya atıla bilər. Suya daxil olduqdan sonra avtomatik işə düşərək optimal vəziyyət alır və dərhal xilas etmə əməliyyatına başlayır. O, maksimum 7 metr saniyə sürətlə hərəkət edərək suya düşən şəxslərə sürətlə yaxınlaşır. 2,5 metr saniyə sürətlə 90 dəqiqəlik ultra uzun batareya ömrü ilə müxtəlif mürəkkəb xilas etmə vəziyyətlərinin öhdəsindən asanlıqla gələ bilir. Xilas etmə əməliyyatları zamanı xilasedicilər tərəfindən yerində idarə oluna bilər və həm tək əllə, həm də iki əllə rahatlıqla istifadə edilə bilər. Dolphin 3 əlavə olaraq naqilsiz doldurma dayağı ilə də təmin edilə bilər. Bu da cihazın batareyasını hər zaman tam doldurulmasını təmin edir. Təkmilləşdirilmiş uzaqdan idarə etmə pultu bir əllə asanlıqla istifadə edilə bilər və heç bir təlim tələb etmir. Vizual görüntü ötürmə funksiyası və 800 metrdən çox idarə etmə məsafəsi ilə 4-cü dərəcəli dəniz dalğalarına asanlıqla tab gətirir. Axtarış və xilas etmə prosesini daha dəqiq və effektiv edir. Dolphin 3-ə opsional olaraq səs ucaldan və işıqlandırma modulu əlavə edilə bilər. Bu modul xilas edilən şəxslə səsli əlaqə yaradaraq onun sakitləşməsinə və xilas etmə prosesinə uyğunlaşmasına kömək edir. Eyni zamanda aşağı işıqlandırma şəraitində axtarış və xilas etməni asanlaşdırır. Cihaz ikili antenalı istiqamətləndirmə, metr səviyyəsində dəqiq mövqeləndirmə və aşağı batareya və ya siqnal itkisi zamanı avtomatik geri qayıtma funksiyası ilə təchiz olunmuşdur. Dolphin 3, Ocean Alpha-nın ağıllı xilas etmə sistemi ilə inteqrasiya oluna bilər və bu, insanlıq xilas etmə prosesindən insansız ağıllı xilas etmə modelinə keçidi təmin edir. Sistem suya düşən şəxsi avtomatik olaraq tanıyır, Dolphin 3-ü suya buraxır və xilas etmə prosesinə başlayır. Hər bir xilas etmə əməliyyatı zamanla yarışdır. Dolphin 3 müxtəlif su şəraitlərinə tam uyğunlaşma qabiliyyəti ilə xilas etmə missiyalarını yüksək dəqiqlik və effektivliklə həyata keçirir və həyatları xilas etmək üçün dəyərli vaxt qazandırır. Ocean Alpha texnologiya vasitəsilə insanların su üzərində təhlükəsizliyini qoruyur və dünyanı ağıllı sular dövrünə aparır. Off Onshore, Ocean Alpha brendinin rəsmi distributoru.